Hello, hello everyone. Welcome back to my channel. How I mean to say that word. I'm back again with my lesson videos. As I mentioned, as I promised, I will take, inshallah, my lesson videos back here. And today, I'm gonna take the video of the time I found this watch. So yeah, today we have the video of the time. Yeah, if you're ready, take your pen and take your copybook. Let's get started. Let me tell you in Azerbaijani as well. Herkese selam. Söz verdiğim kimi ders videolarını yeniden berpa edeceğim. Yeniden çekeceğim hemen videoları ki sizin için faydalı olsun. Çünkü çok insanlar yazdı ki çok hayş edirik yeniden hemen videolar çekersiniz. Gördüğünüz gibi bütün videolar silmişim. Daha doğrusu ona göre yeniden hemen videoları sizin için çekeceğim. Çünkü faydalı olduğunu görürdüm. İndi de onu hissedim çünkü yazırsınız dayanmadan. Çok sağ olun, var olun, minnettarım. İzlediğiniz için ve fayda götürdüğünüz için. O demektir ki siz onu dikkatle izleyirsiniz ki size faydalı olur. Bilirsiniz, yani bu özü de büyük bir şey diye. Siz internetten özünüz oturup neyse öğrenirsiniz. Bu çok büyük bir şeydi hakikaten. Benim için de çok sevindirici haldı. Çok sağ olun. Böyle her zaman olduğu kimi bir daha söz deyirəm. Ders videolarında take your pen and take your copybook. Let's get started. Bunu Azerbaycan dilinde çekeceğim ki herkes için faydalı olsun. Bizim dersimiz the time olacak bugün. Yani saatle bağlı. Bu saati tapdım. Çünkü diğer videomda bakan insanlar bilecek. Orada yekə bir saatiydi. Orada izah edirdim sizin için ama onu tapmadım. Onun yerine bu var. Bunu yakından çekeceğim. Sizin için göstereceğim ki faydalı olsun. Elimden gelen kadar eləyəcəm ki siz onu daha yaxşı görəsiniz. Çünkü içi de onun belə tündü. Matchy with my clothes. Okay. Eğer öz defter ve gelinizi götürdünüzse, gelin sizinle bir neçe sözler yazaq saatlara ait. Onun üzerinde işleyecek çünkü. Birinci sözümüz olacak past. İşleyir demekti, işlemiş demekti. İkinci söz quarter past. 15 dakika işleyir. Quarter past. 15 dakika işleyir. Half past. Half past. Eli orada vurgulamayın. Half past demeyin. Half past. Yarısı. Yarısıdır. T qalır, qalmış, qalır. Benim qaydamda yazarsınız, necə yazmışam. Orada görürsünüz, half past'dan sonra altından xətt çəkib, sonra T yazmışam. Bu nəyə görədir? Birazdan indi izah eləyəcəm sizə. T qalır, qalmış və quarter to, yəni 15 dəqiqə qalır. Quarter past 15 dəqiqə işləyir, quarter to 15 dəqiqə qalır. Nəyə görə orada altından xətt çəkdik? Ona görə ki, sizdə əgər past sözü varsa, yəni işləyir, 15 dəqiqə işləyir və yarısı sözləri deyirsinizsə, məsələn, 6-nın yarısıdır. 6-ya işləyir 15 dəqiqə, 6-ya işləyir 20 dəqiqə. Belə şeylər varsa, o zaman siz Azərbaycan dilində deyəndə, məsələn, 6-ya işləyir 20 dəqiqə, ingiliscə deyəcəksiniz, it's 20 past 5. Yəni, 1 saat əvvəl deyəcəksiniz past sözü varsa. Buna görə xətt çəkdim ki, sizin o yadınızda qalsın. 2 və quarter 2, bu artıq elə saatin özünü deyirsiniz. 6-ya qalırsa elə 6-dır. Əgər hazırsınızsa, gəlin sizinlə keçək həmən saatların deyilməsinə, bu sözlərin istifadəsini necə eləyəcəksiniz siz? Gəlin onlara keçək. Və bir də vurğuluyum ki, elektron saatlarda, məsələn, 13.05, elə onun özü kimi deyə bilərsiniz. 13.05, for example. Yəni, çünki biz də məsələn 13.05 deyəndə, biz də başa düşürük də 2-yə işləyir 5 dəqiqə. Ona görə ingiliscədə də onlar elə rəqəm nədirsə onu deyəcəksiniz. Bunun problemi yoxdur. Bizə lazım olan saatin, yəni deyiliş qayda necə deyəcəyik? Məsələn, 8-in yarısıdır. 12-yə qalır 5 dəqiqə. Bunu hal-hazırda öyrənirik. Gördüyünüz kimi bizdə balaca əqrəb 7-nin üzərindədir. Böyük əqrəb isə 12-nin üzərindədir. Biz buradan başa düşürük ki, saat 7-dir. Mən onu sizə yazdırmadım. İndi mən demək istəyirəm, saat tamam olanda necə deyəcəyik? Rəqəmi deyirsiniz və daha sonra o'clock deyirsiniz. It is-i də yadınızdan çıxartmayın istifadə etməyi. It is 7 o'clock. It is 7 o'clock. Görürsünüz, saat 7-dir. It's 7 o'clock. İndi gəlin davam eləyək. Saat, məsəl üçün, 8-i işləyib 5 dəqiqəni necə deyərik ingiliscə? Artıq bizdə balaca əqrəb
belə deyək, 7-dən biraz keçir və böyük əqrəb isə demək olar ki 5-in üzərindədir. Biraz düzəldim. Yes. Okay. 5-in üzər. Oy. Nə oldu buna? Bəli, artıq böyük əqrəb 5-in üzərindədir. Bu deməkdir ki, 8-ə işləyir 5 dəqiqə. Bəs bunu ingilis dilində necə deyək? İşləmək sözünü yadımıza salırıq. Past. 8-ə işləyir 5 dəqiqə. Burada bir dənə kiçik bir məqamı vurğulamaq istəyirəm sizin üçün. Azərbaycan dilində deyəndə biz birinci saatı deyirik, düzdür? Deyirik ki, 8-ə işləyir 10 dəqiqə, 8-ə işləyir 5 dəqiqə, 15 dəqiqə və s. və ilax. Birinci saatı deyirsiniz. Amma ingilis dilində isə tərsi olacaq. Birinci dəqiqəni vurğulayacaqsınız. Yəni, it is 5. Nəyə görə 5? Çünki 5 dəqiqə işləyir axı. 5. It is 5 past. Nəyə görə past? Çünki işləyir. İşləmiş sözünü mən deməliyəm burada. It's 5 past. Bayaq mən sizə bir şey dedim. Yəqin ki, hamınız onu not eləmisiniz. Eləmisinizsə, onda vurğulamalıyam ki, past sözü varsa, o zaman 1 saat arxanı. Azərbaycanca 8-ə işləyir 5 dəqiqə deyirəmsə, orada saat 7 olacaq ingiliscədə. It is 5 past 7. Bunu belə doğru bir mənaya gətirsək, o deməkdir ki, 7-dən 5 dəqiqə keçir. Düzdür? Past sözü çünki həm ötüb keçmək mənasındadır ona görə. 7-dən ötüb 5 dəqiqə keçir. Bax, belə deməkdir əslində. Amma biz Azərbaycanca deyirik, 8-ə işləyir 5 dəqiqə. İngiliscə deyəcək, it is 5 past 7. Daha sonra görək, 10 dəqiqə işləsə necə deyəcək? Yenə də balaca əqrəb biraz 8-ə tərəf olur. Böyük əqrəb 10-un üzərinə. It is 10 past 7. 10 past 7. Daha sonra gəlin 15 dəqiqənin üzərində eləyək. 15 dəqiqə işləyir 8-ə. Biraz belə. Aha. It is 15 dəqiqə işləmək necə idi? Yadımıza salırıq. Quarter past, çünki 15 demək olmazdı. Bayaq dedim sizə. It's quarter past 7. It's quarter past 7. Daha sonra 20 dəqiqə. It is 20 past 7. 25 dəqiqəyə baxırıq. 25 dəqiqə işləyir. Hamısı eyni qaydada davam edir. Sadəcə anlayasız deyə daha dəqiqliklə hamısını deyirəm. It's 25 past 7. 25, 25 dəqiqə işləyir. Daha sonra yarısına gətiririk. 8-in yarısı da artıq. It is half past 7. Aha, artıq half past-a gəldik. İndi keçirik qalır sözünə. Görək onda necə olacaq? 8-ə qalır 5 dəqiqə. Oy, üzr istəyirəm, 25 dəqiqə. It is 25. It is 25. 2-8. It's 25 dəqiqəsidir. 25 dəqiqə qalır orada. Tüdür. Bayaq demişdim sizə. 8-ə qalır. Elə 8-in özünü istifadə edəcəksiniz. 8. It's 25 to 8. 25, yes, to 8. Daha sonra 20 dəqiqə qalır eləyək onu. It is 20 to 8. 15 dəqiqə qalır. Necə idi? Yadımıza salaq bir balaca. Quarter to düzdür. It's quarter to 8. 10 dəqiqə qalacaq indi. It is 10 to 8. 5 dəqiqə qalsın. It is 5 to 8. İndi isə 8 tamam sözünü necə deyəcək? Oy. Oy, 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 oy. Bir dəqiqə, çox getdi deyəsən. Okay, it's 8 o'clock. It is 8 o'clock. Məsələn, indi siz saatı belə gördünüz. Baxın buna. Görürsünüz, saat 8 oldu, düzdür? Biz saat 8-ə qədər dedik saat. İndi 9-a işləyir, neçə dəqiqədir burada? Nə bilim, 2-3 dəqiqə deyək də, düzdür? Onun bəs necə deyək ingilis dilində ki, yəni 8-i 2-3 dəqiqə keçib də, yəni 9-a işləyir 2-3 dəqiqə. Onda deyəcəyik ki, it is just after 8. Just after. It's just after 8. Yəni 8-i belə bu dəqiqə ötdü. Bax, belə mənaya gələcək. Yaxşı, just after. Just after 8. Və yaxud da ki, əgər ki saatınız sizdə, məsələn, belə bir şey olsa,
Məsələn, 8-ə qalıb artıq 5 dəqiqə deyil, artıq məsəl üçün son 1 dəqiqə qalıb da tutalım. Düzəldim. Aha. Məsəl üçün 8-ə qalır 1 dəqiqə. Bunu necə deyərəm? 8-ə qalır 1 dəqiqə. Onda deyəcəm: It's nearly 8 o'clock. It's nearly 8 o'clock. O deməkdir ki, yəni demək olar ki, artıq saat 8-dir. It's nearly 8 o'clock. Okay? Bir de əlavə olarak size vurgulamak istedim. Neyi? AM ve PM meselelerini. AM, PM. AM odur ki, gece saat 12'den günorta saat 12'ye kadar AM sayılır. Məsələn, it's 1 AM. O demektir ki, gece saat 1'dir. It's 10 AM. O demektir ki, səhər saat 10'dur. Ama PM ise günorta saat 12'den gece saat 12'ye kadar, yani gün orta ve akşam vaxtları PM'den istifade olur. For example, what time do you usually get up? Sen ise adeten saat neçede durarsan. I get up at 9 AM. Ben seher 9'da. Seher sözü hardan çıktı? AM'e göre. Çünkü AM dedi ya, gece saat 12'den seher gün orta saat 12'ye kadardı. Ona göre hemen orada olan o 9 seherdi. 9'da axı 12'den. Okey, ona göre elə seher. Seherdi o. Seher 9'da durum. Veyahut da ki, for example, what time do you have your dinner? Gün akşam yemeğinizi saat neçədə yiyirsiniz? I have my dinner at 5 PM. Saat 5'de. Uşa PM olduğuna göre ben başa düşürüm ki, bu karşımdaki insan mənə gün ortanı deyir. PM axı gün orta 12'den akşam saat, gece saat 12'ye kadar da ona göre. Belə. That is the end. Thank you so much for watching and I hope this video will be so, so, so helpful for you. And you will learn the time with me.